Salam, hər vaxtınız xeyirli olsun, əziz və dəyərli bir nömrəli hava səhifəsinin izləyiciləri. Biz bildiyiniz kimi hər bir mövsümdə fəaliyyətimizi davam etdiririk. Biz bəzilər kimi köçər quşlardan deyirik ki, yalnız qışda sizinlə bərabər olaq, digər mövsümlərdə sizinlə yanınızda olmayaq. Hər zaman sizin yanınızda olacaq, yayda və qışda proqnozları bizləri izləməyi unutmayın. Hər zaman proqnozlarımızda sizin yanınızdayıq. Keçək hava haqqında məlumata dəyərli qardaşlar, dəyərli xanımlar. Bugün aprel ayının 6-sı qeyd edildiyimiz kimi Respublikamızın bəzi ərazilərində küləkli hava şəraiti davam edir və davam edəcək gözlənilən gün ərzində. Amma və lakin ayın 6-sı, 7-si və 8-i temperaturların bir qədər və xeyli yüksəlməsi ehtimalı var. Xüsusilə də 7-si və 8-i Respublika ərazisində temperaturların 30 dərəcə, bəzi yerlərdə isə 30+ dərəcə olacağı gözlənilir. Havaların kəskin dəyişilməsi gözlənilir və elan etdiyimiz kimi qış gəlir, ətraflı məlumatlar olacaq. Səhifəni takibdə qalmağı, izləməyi unutmayın və həmçinin YouTube kanalımıza və Instagram səhifəmizə də takib atmağı unutmayın dəyərli qardaşlar və dəyərli xanımlar.